Hər vaxtınız xeyir olsun, hörmətli yeni kanal izləyiciləri, əziz tamaşaçılarımız. Bizim studiyamızda daha bir müsahibəmiz var və müsahibəmizin mövzusu Azərbaycan mediasının durumu ilə bağlıdır. Azərbaycan mediasının durumu ilə bağlı bu və digər məqamları əhatə etməyə çalışacaq. Studiyamızın və kanalımızın qonağı Mətbuat Şurasının sədri, millət vəkili Əflatun Amaşıldır. Salamlayıram, Əflatun müəllim. Mən də sizə salamlayıram, təşəkkür edirəm. Əflatun müəllim, mən qeyd elədim Azərbaycan mediası ilə bağlı məsələnin müzakirəsi ilə əlaqədar və Azərbaycan mediası ilə bağlı məsələ bu islahatlar dalğası ki, başladı, cənab prezident tərəfindən yürüdülən islahatlar dalğası və kadrların dəyişdirilməsi, əvəz olunması, gənclərin cəlb olunması məsələsi və toplantıların birində cənab prezident media ilə bağlı məsələyə də toxundu. Daha sonra müxtəlif fikirlər səslənməyə başladı. Sizin də biz geniş bir münasibətinizi əks elətdirən bir yazı ilə tanış olduq. Siz də sosial şəbəkədə çıxış elədiniz və saytlar da bunu işıqlandırdı. Necə qiymətləndirirsiniz? Azərbaycan mediasında dəyişiklik olmalıdırmı? Gedirmi? Nə baş verir, Əfəndim? Təşəkkür edirəm. Mən də sizə təbrik edirəm yeni kanalın yaranması münasibəti ilə, ümumiyyətlə. Bu kanal yeni fəaliyyətə başlasa da, artıq kifayət qədər mənə gəlir ki, cəmiyyətdə diqqəti cəlb edib və bu kanalın izləyicilərin sayı gün-gündən artır və bu yolda mən kanalın rəhbərliyini, onun kollektivini uğurlar arzulayıram. Çox sağ olun. O ki, qalır Azərbaycan mediasının indiki durumuna, media ümumiyyətlə cəmiyyətin gülücüsüdür. Azərbaycan mediası da cəmiyyətin gülücüsüdür. Cəmiyyətdə hansı proseslər baş verirsə, bu və ya digər formada media həmin hadisələrlə bağlı cəmiyyət məlumatlandırır. Və o ki, qalır Azərbaycan mediası necə etməlidir, cəmiyyətdə baş verən olayları necə əks etdirməlidir. Bunlar ümumiyyətlə başqa hadisələrin müzakirəsi ola bilər. Baxır ki, biz buna hansı aspektdən yanaşırıq. Məsələn, bir qrup şəxs mətbuatı daha radikal görmək istəyir. Son zamanlar baş verən iki aksiyalar zamanı, icazəsiz piketlər, mitinglər zamanı mətbuatın rolunu özlərinin istədikləri kimi yozmağa üstünlük verirlər. Yəni ki, mətbuat hadisələr qılışdırmalıdır. Mətbuat vasitələri baş verən olayları cəmiyyətə elə təqdim etməlidir ki, həmin olaylar haqqında cəmiyyətdə daha geniş, müsbət bir xəbərlər yayılsın və bu hadisə qoşulanların sayı çoxalsın. Ancaq bir qism də bu yöndə düşünür ki, mətbuat, bəli, həmin olaylardan məlumat verməlidir, cəmiyyət məlumatlandırmalıdır. Və bax, bu sayaq aspektlərdən əlbəttə müzakirələr olur, mətbuatdan narazı olan şəxslər də öz arqumentlərini sübut etməyə çalışırlar. Amma əslində qaldıqda Azərbaycan mətbuatı tarixi bir yol keçib. İkincidən, bu vaxta qədər Azərbaycan mətbuatı maarifçilik yolunu əsas götürərək, həm cəmiyyəti məlumatlandırıb, həm baş verən olayları və digər səpkidən yanaşıb və cəmiyyətin inkişafına öz töhfəsini verib. Əgər biz son zamanlar mediasını götürdükdə Azərbaycanla bağlı, Azərbaycandan kənarda ölkəmizin imicinin formalaşmasında əlbəttə Azərbaycan mediası, məsələn də onlayn jurnalist kanalı olunur, danmaq olmaz. O ki, qalır, siz burada bayaq vurğuladınız, cənab prezidentin son müşavirədə məmurlarla bağlı dediyi sözlər, həmin məmurların arasında ki, mübarizədə mətbuatın rolu. Azərbaycan Mətbuat Şurası bu halla həmişə rastlaşıb və bu sayaq hallara qarşı həmişə mübarizə aparıb. Bu, reşit deyilən bir jurnalistika var. Əslində qaldıqda bu jurnalist hesab olunmamalıdır. Onlar ayrı-ayrı sahələrdə uğur qazana bilməli insanlardır. Gəlirlər jurnalistikaya,
Baxırlar ki, cəmiyyətdə də müəyyən problemlər var, ayrı-ayrı məmurlarda da müəyyən problemlər axtarırlar və onlar haqqında da bu və digər mənada məlumata malikdirlər və başlayırlar yazmağa və başlayırlar onları şantaj etməyə, qorxutmağa. Yəni ki, həmin jurnalistikanın, əgər biz onun jurnalistika adlandırırıqsa, onun məqsədi cəmiyyət məlumatlanmaq deyil. Həmin jurnalistikanın məqsədi ona rəhbərlik edənlərin şəxsi mənafeyini qorumaqdır və onların varını, dövlətini artırmaqdır. Və bu kifayət qədər, bu son zamanlara qədər geniş yayılmışdır. Əvvəlcə qəzetlər, sonra xəbər portalları bu missiyanı yerinə yetirirdilər. Bundan başqa, ayrı-ayrı dövlət qurumlarına aid olan müxtəlif yönlü kütləvi informasiya vasitələrinin mövcudluğu da müəyyən narazılıqlara səbəb olurdu. Çünki elə qurum, nazirlik, komitə mövcuddur ki, onlara aid olan bir neçə kütləvi informasiya vasitəsi var. Və onlar öz tədbiratları ilə bağlı aparıcı media reklam verməkdənsə, onlar özlərinə aid olan kütləvi informasiya vasitələrində bu və digər səhvdə materiallar yerləşdirirlər. Çünki bundan da cəmiyyət həmin qurumlarla bağlı adekvat məlumatlar əldə edə bilmirdi. Və bu da həqiqətdir ki, bəzi məmurlara aid, yaxud da ki, açıq və gizli şəkildə həmin məmurların xəbər portalları, qəzetlər mövcud idi. Bu gün də var bu hadisələr. Hətta elə məmur göstərmək olar ki, onun bir neçə kütləvi informasiya vasitəsi var. Qəzeti var, xəbər portalı, agentlik, bu ola bilər. Belə olan halda da kütləvi informasiya vasitəsinin əməkdaşları əlbəttə həmin məmur haqqında neqativ məlumatları öz səhifəsinə yerləşdirməz və yeri gəldikdə onun istəyi ilə ola bilsin hansısa başqa bir iş adamı, məmuru haqqında qeyri-dəqiq neqativ bir məlumat yerləşdirilir öz səhifəsində. Və bu hallar Azərbaycan mediasında var və bunun da özünün obyektiv və subyektiv səbəbləri mövcuddur və bir sıra məmurlar da özünün yerini isti saxlamaq üçün və özünün biznes maraqlarını qorumaq üçün sayaq mətbuat vasitələrindən istifadə edirlər, ya həmin mətbuat vasitələri onların özünə aid olur, yaxud da ki, reşit, jurnalistika üçün fərq yoxdur. Pul verilsin, onlar hər şeydən yaza bilər. Yeri gəldikdə Azərbaycan xalqına, Azərbaycan dövlətinin əksinə də olan hər hansı bir məlumatı onlar öz səhifələrində yerləşdirə bilərlər, ictimaiyyətə çatdıra bilərlər. Bax, məsələnin kökündə mən bilirəm ki, bu sayaq amillər dayanır. Fatma müəllim, onlayn jurnalistika ilə bağlı siz toxundunuz. Bir neçə məqamı qeyd elədiniz və biz indi daha geniş istəyirik sizin fikirlərinizi öyrənək ki, hazırki dövrdə, yəni yeni bir situasiya yaranıb, internet əsrində onlayn jurnalistikanın, sosial şəbəkələrin çox geniş şəkildə ictimai rəyə təsir imkanları yaranıbdır. Mətbuat Şurası, kimin inkişafının dövlət dəstəyi fondu, bu məsələlərə də adekvat cavab verə bilməkdən ötürü, yəni saytlarla bağlı, sosial şəbəkələrlə bağlı da müəyyən addımları atmaq üçün bir müddət əvvəl də müzakirələr gedirdi müəyyən dövlət dəstəyi ilə bağlı, saytlarla bağlı məsələlərə. Bu işlər nə yerdədir, nə kimi planlar var? Təşəkkür edirəm. Azərbaycan Mətbuat Şurası vaxtaşırı ölkə mediasının durumu ilə bağlı müəyyən müzakirələr aparır. Əgər problemlər varsa onları biz müəyyənləşdiririk və çıxış yollarını axtarırıq. Bu problemlər nələrdən ibarətdir? Birincisi, biz həmişə oluruq ki, media azad olmalıdır. Bu azadlıq yalnız sözdə ola bilməz. Bu azadlıq iqtisadiyyata bağlıdır.
Əgər hər hansı bir kütləvi informasiya vasitəsi iqtisadi baxımdan müstəqildirsə və əlbəttə o, öz siyasətini də müstəqil qurmağa üstündə verəcək. Çox təəssüf ki, Azərbaycanda bunun üçün reklam bazarı mövcud deyil. Və bu, mənə gələr ki, Azərbaycan mediasının ən ciddi problemlərindən biridir və əsas problemlər məhz iqtisadi çətinliklərdən yaranır. Və bundan başqa digər sosial reklamlar və hələlik ki, qəzetlər mövcuddur. O qəzetlərin satışı ilə bağlı, yayımı ilə bağlı müəyyən qüsurlar var. Biz eyni zamanda onları da aradan qaldırmalıyıq. Siz burada düzgün vurğuladınız. Böyük jurnalistika ailəsinə gənc bir jurnalistika nəsli gəlib. Bunlar internet jurnalistikadır, yəni onlayn jurnalistikadır. Və hazırda bütün dünyada olduğu kimi Azərbaycanda da demək olar ki, ictimai fikrin formalaşmasında onlayn jurnalistika çox böyük rol oynayır. Artıq vaxt dəyişir, tələblər dəyişir. Tamaşaçı üçün, oxucu üçün, dinləyici üçün fərq yoxdur ki, o informasiyanı hansı vasitəyə ala bilir. Qazetdən oxuyur, jurnala baxır, radiodan eşidir, televiziyadan görür, yoxsa sosial şəbəkələr vasitəsilə o materialları əldə edir. Xəbər portallarını oxuyur. Görürsən, vaxt mütəmadi olaraq dəyişir və yeni tələblər meydana çıxır. Və bu tələblər informasiyanı asan əldə etməkdir. Amma informasiya peşəkar olmalıdır. Və artıq son zamanlar bütün dünyada sosial şəbəkələr daha irəli çıxır. Hətta bir sıra dövlət məmurları özlərin fəaliyyəti ilə bağlı xəbərləri sosial şəbəkələrdə yerləşdirirlər. Və əsasən də həm asandır, həm bir telefonda da baxmaq olur qəzetlərin jurnalı. Əsasən baxırsa ki, Facebook, Twitter və digər sosial şəbəkə növlərinin daha çox istifadə olunan növlər Azərbaycanda onları heç kompüter lazım deyil. Televizorda baxa bilərsiniz, fikirlərini bölüşə bilərsiniz, səslənən fikirlərə münasibət göstərə bilərsiniz. Bax, belə bir məqam yaranıbdır. Biz bundan düzgün istifadə etməliyik və biz bundan necə istifadə edirik? Və qanunvericilik bazasında da mən elə bilirəm ki, müəyyən təkmilləşmələrə ehtiyac var. Məsələn, Azərbaycan mətbuat işlərində tutaq ki, şikayətlər gəlir. Biz il ərzində orta hesabla 600-650, bəzi məqamlarda 700 müraciət olunur, şikayət gəlir. Və şikayətə baxmanın prinsipləri var. Bu tərəflər tapılmalıdır, onlarla əlaqə saxlamalıdır. İlk mərhələdə tərəflərin görüşünü təşkil etmək labiddir. Əsas problemlər həmin görüşdə əsasən həll olunur. Və qəzetlərdə, jurnallarda, informasiya agentliklərində biz çox asanlıqla tapırıq ki, bu qəzetin sahibi kimdir, bu kütləvi informasiya vasitəsinin sahibi kimdir. Onun adı familiyası olur, telefon nömrəsi olur, elektron ünvanı olur. Ancaq bir sıra xəbər portalları var ki, bunların sayı kifayət qədər çoxdur. Və onlarda bu sayaq məlumatlar yerləşdirilmir. Ola bilsin bir telefon yerləşdirilə, ad familiya olmasın, o telefon da cavab vermesin. Ola bilsin bir ad familiya olsun, heç nə olmasın. Hətta bəzi məqamlarda biz baxırıq ki, elektron ünvan göstərirəm, ancaq ki, cavab vermir. Belə bir məqamda hətta məhkəmələrdə də, digər minaslarda da bu problemlər üzə çıxır. Və qanunvericilikdə müəyyən boşluq var. Düzdür, biz internet üzərinə yayımlanan kütləvi informasiya vasitələrini daha doğrusu kütləvi informasiya vasitələri hesab edirik. Qanunvericilikdə istər informasiya haqqında qanunvericilikin müxtəlif aktlarında internet üzərindən yayımlanan media vasitələri kütləvi informasiya vasitəsi hesab olunur. Ancaq məsuliyyət məsələsinə gəldikdə isə müəyyən boşluqlar. Mən parlamentin üzvü kimi bir neçə dəfə parlamentə bu məsələni qaldırmışam. Onlayn media ilə bağlı qanunvericilik bazasının təkmilləşməsi. Və bu da olmalıdır əlbəttə.
Və bütün bunlar olduq, həyata keçirdikdən sonra medianın problemlərini, bizim gördüyümüz problemlərini biz asanlıqla aradan qaldıra bilərik. Ancaq ki, Azərbaycan mediası bugün güclü mediadır. Gələn etiraf edək ki. Məsələn, Azərbaycanda elə xəbər portalı, elə informasiya agentliyi var ki, nəinki Azərbaycandan əlaqədir, hətta regionda baş verən olaylarla bağlı informasiyanı onlardan götürürlər. Bunun biz kifayət qədər şahidi olmuşuq ki, dünyanın ayrı-ayrı xəbər portalları, kütləvi informasiya vasitələri, digər növləri Azərbaycanda fəaliyyət göstərən media vasitələrini özlərinə mənbə kimi seçirlər. Adlarını burada sadalamaq istəmirəm. Və o ki, qalır medianın yenilənməsi, əlbəttə, media yenilənməlidir, dövrün tələblərinə cavab verməlidir, bütün qəzetlərin web səhifələri gücləndirilməlidir və jurnalistlərin peşəkarlığı artmalıdır, onların dil bilmə qabiliyyəti yüksəlməlidir. Bu çağırışlar həmişə var, bəlkə də jurnalistika təhsilinin demək olar, yenidən qurulmasına bir ehtiyac var və bunları müzakirə etmək olar. Bu qalır belə. Ancaq indi biz baxaq görək, baş verən olaylara, yəni istər görülən işlərə, bu problemlərə necə münasibət var? Bəzi insanlar var ki, ümumiyyət Azərbaycan jurnalistikasında heç bir yeniliyin bir əlləşin olduğunu görmək istəmirlər. Ümumiyyətlə, Azərbaycan mediasının varlığını qəbul etmək istəmirlər. Bu belə sərt mövqedə olan insanlar var. Bu, əlbəttə, bunun həm obyektiv, həm subyektiv tərəfləri mövcuddur. Bunlar da nədən ibarətdir? Bəzilər doğrudan da medianın problemlərini görürlər. Bu, mən sadaladığım problemlərdir. İnsanlara itham edirlər, əlbəttə, itham etmək də mümkün. Əgər problem varsa, deməli, bu vaxtında öz həllini tapmayıb. Ancaq böyle öldürücü tənqidlə və həmin insanların ümumiyyətlə mövqelərinin səhv olması, ikiyüzlülüklərinin olmaması və bu sayaq məsələlər gündəmə gətirməklə insanda şübhələr yaradır. Əgər doğrudan da problem varsa, problemi sadalamaq lazımdır, onun həll yollarını göstərmək lazımdır. Yəni ki, sadə dillə desək, media kimlər rəhbərlik edir, üzərlərinə düşən misiyanı yerinə yetirmirlər, onlar getməlidirlər, biz gələk, biz gəlib o problemləri həll edəcəyik. Bəlkə bu haradasa, bəlkə də başa düşüləndir. Ancaq baxırsınız ki, ideya yox və nə dərəcədə arzuladıqları həyata keçirilə bilər. Ancaq istək, tamamilə başqa istək, açıq aydın qabarır. Əlbəttə bu sayaq hallar, ümumiyyətlə, xoşa gəlməz. Əfəxmə, siz aparıcı bir media təmsilçisi olaraq, ictimai figur olaraq, millət vəkili olaraq ölkədə cənab prezident tərəfindən başladılan bir islahatlar prosesi var. Gənc kadrların işə təyin olunması ilə bağlı fikirləri olubdur cənab prezidentin və ondan sonra müxtəlif yaşlı məmurlarla bağlı, sizin millət vəkili həmkarlarınızla bağlı tənqidi müəyyən məqamlar gündəmə gətirilir. Siz necə müşahidə edirsiniz? Kifayət qədər yaşlı şəxslərin bax belə rəhbər vəzifələrdə olması, istifa etmək istəməməsi kimi məsələlər sizdə hansı təsiratı oyadır? Necə qiymətləndirirsiniz bu məsələni? Ümumiyyətlə, yaşlı nəsli yəqin ki, söhbətimizin sonunda gələcək. Birinci, islahatlarla bağlı məqələlər. Çünki dünya yeniliklə əsasında formalaşır. Biz 21-ci əsrdə yaşayırıq, informasiya
əsrində. Nə? Artıq inkişaf etmiş ölkələr kifayət qədər öndədirlər. Belə bir məqamda əlbəttə biz də dünyada mövcud olan bir yeniliyi qəbul etməliyik. Və o yeniliyi Azərbaycana tətbiq edib Azərbaycanı da inkişaf etmiş ölkələr sırasına çıxarmalıyıq. Bu da kadrdan başlayır, əlbəttə. Yeni düşüncəli, dövrün tələblərini duyan, sayəsini mükəmməl bilən, qadrlara həmişə ehtiyac olub və Cənab Prezidentin qaldırdığı məsələlər onunla bağlı idi ki. Hətta mən çox əlaqə saxlamışam bu yeni qadrlarla və oradan da Cənab Prezident haqlı olaraq vurguladı ki, həmin qadrlar hansı sahəyə qoyursunsa, o sahədə müəyyən irəliləyiş hiss olunur. O ki, qalır yaşlı nəslin nümayəndələrinə, onlar da əlbəttə kifayət qədər sədaqətlə Azərbaycan dövlətinə xidmət etmiş insanlardır. Bəlkə onlar da o sədaqət olmasaydı, elə işgüzarı olmasaydı, heç Azərbaycanın mövcudu bəlkə mümkün deyildi. Bəlkə onlar o öndərin ətrafına toplaşmasaydılar. Azərbaycan kifayə qədər çətin vəziyyətdə qalardı. Bu ki qalır, hansı yaşa qədər müəyyən vəzifə tutmaq, işləmək, artıq bu insanların özlərinin daxili keyfiyyətlərlə dolan məsələlərdir ki, müəyyən vaxtda işlədən, əlbəttə. İstər-istəməz yaşlı insanlar, əlbəttə aralarında var, eləsi var ki, sosial şəbəkələrdən, müasir texnologiyadan kifayət qədər ciddi səmərəli inkişaf etməyə bacarır. Ancaq çox təəssüf ki, əksəriyyət yalnız telefonundan danışıq üçün istifadə edir. Ümumiyyətlə, ictimai fikir formalaşdıran yeni tipli jurnalistikadan bəşir. Xəbərləri yoxdur, onlayn jurnalistika nə dərəcədə onlar yaxındırlar, sosial şəbəkənin nə olduğunu, onlar necə bilirlər. Çünki müasir dünyada hadisələr o qədər sürətlə inkişaf edir ki, yəni ki, vaxtı ilə insanlar düşünürdü ki, bir ildən sonra nə olacaq? Sonra düşündürdü ki, ya bir aydan sonra nə olacaq? Sonra yavaş-yavaş zaman dəyişdi, işlər çoxaldı. Sonra düşündürdü ki, bir həftdən sonra nə ola bilər, bir gündən sonra nə ola bilər, sonra da bir saatdən sonra. Yeah. Artıq insan düşünür ki, 5 dəqiqədən sonra, 1 dəqiqədən sonra nə ola bilər? Yeah. O qədər... Çox sürətlə keçir. Sürətlə keçir. Japonların bir nəzəriyyəsi var, çoxluq nəzəriyyəsi. Gün ərzində dünyada milyonlarla informasiya istehsal olunur. Və əsas iş onları seçmək. Yeah. Az sayda seçmək, onları insanlara təqdim etmək. Bu kifayət qədər çox məsuliyyətli, mürəkkəb olan nüanslardır ki, sən nələri seçməlisən ki, bu ölkənin inkişafında, insanların rifahının yaxşılaşmasında, insanların bir fərd kimi irəli getməsində, bunların hamısı ümumilikdə bəşəriyyətin inkişafında özünün töhfəsini vermiş olsun. Bunları yalnız informasiya sahəsində deyil, bu başqa sahələrdə də ola bilər. Bunlara nə dərəcədə mənimsəmək mümkündür. Əlbəttə, yaşlı nəsli nümayəndələri bu operativliyə əsasən cavab verə bilmirlər. Ancaq əsasən dünyanın tanınmış ali məktəblərini bitirən, dünyanın gedişatından agah olan yeni tipli gənclərimiz kifayət qədərdir. Və bu gənclərə işlə təmin olunması və ölkənin müqəddəratının onlara həvalə olunması əlbəttə bu kifayət qədər önəmlidir. Və Cənab Prezident məhz həmin məqamı vurğuladı. Və ona da vurğuladı ki, doğrudan da bir sıra insanlar, hansılar ki, bayaq mən burada söylədim, yenilikdən uzaq olan insanlar, və yenilikçiləri qəbul etmirlər.
Birinci ona görə qəbul etmirlər ki, onlar bu yeniliyi anlamırlar. Bəli, uyğunlaşa bilmirlər. İkinci ona görə qəbul etmirlər ki, yeniliklər gəldi ki, onların yerləri daralacaq. Və bu və digər yolla özlərinin hakimiyyətdə olduqları müddəti artırmağa cəhd edirlər. Ancaq çox təəssüf ki, bu düzgün yol deyil. Əlbəttə, bəziləri anlayıb, istifa ərzəsi yazıb, öz yerlərini gənc qadınlara verəcək. Bu bir. İkinci də ki, bayaq söylədim ki, həmin insanlar öz xidmətlərini göstəriblər. Baxırsınız, bəzi yazılarda, sosial şəbəkələrdə əsasən həmin insanlarla əlaqədar müəyyən materialların verilməsi, onların ılağa qoyulması, alçaldılması, əlbəttə bu da yolu verilməzdir. Bəlkə də onlar, əlbəttə onlar kimlərinsə babalarıdır, atalarıdır və bizim xalqın milli mentalitetində yaşlı nəsilə təhqir etmək yoxdur ümumiyyətlə. Mənə elə gəlir ki, biz həmin insanlara da saygılı yanaşmalıyıq. Əlbəttə yolunu göstərib saygılı yanaşmaq daha önəmli ola bilər. Bir məqama da toxunum mən, çünki bu, baxırsınız, yaşlı nəsli nümayəndələri bunlar hansı təşkilatına rəhbər edirlərsə, daha çox dövlət büdcəsinə ayrılan vəsait hesabına öz işlərini qururlar. Ancaq ki, yeni nəsli nümayəndələri artıq onlarda kreativlik o dərəcədə yüksəkdir ki, pul qazanmağın yollarını bilirlər. Siz görürsünüz vergilər nazirliyində, gömrükdə birdən-birə iki dəfə yığım artır. Mən bu yaxınlarda Bakı Nəqliyyat Agentliyinin rəhbəri ilə görüşürdüm. Mədə Cümlənistənin görüşü var idi. Və o görüşdə də mən hiss etdim ki, bu sahədə də çox böyük uğurlarım olması gözlənilir. Çünki artıq problemi dəqiq bilirsiniz. Bu problemi həll etmə diagnozu sizdə var. Artıq planlı şəkildə məsələləri həll etməyə səhv göstərirsiniz. Bir müddətdən sonra problemlər həll olunur. Əfəlatı müəmsiz həm də bir millət vəkil olaraq Azərbaycan-Gürcüstan parlamentarası dostluq qrupunun həmsədrisiniz və iki dövlət arasında münasibətləri zədələyə biləcək səviyyədə olan bir məsələ var. Sərhəd məsələsi, delimitasiya məsələsi, keşişçi dağla bağlı bir məqam var. Ki, zaman-zaman müxtəlif qüvvələr də bundan istifadə etmək istəyir və biz bildiyimizə qədər dünən hətta Gürcüstan parlamentində bir qapalı müzakirə olub bu mövzu ilə bağlı. Necə düşünürsünüz? Bu məsələ necə həll olunmalıdır, necə həll olunacaqdır? Bu nə kimi bir problemdir? Qısa olaraq sizinlə bir fikrinizi öyrənmək istəyirəm. Təşəkkür edirəm mən. Ümumiyyətlə, Gürcüstan və Azərbaycan arasında münasibətlər o səviyyə çatıb ki, artıq biz strateji tərəfdaşlarıq. Belə bir qüvvə ola bilməz ki, bu münasibətləri pozsun. Həm bizim Gürcüstan üzərindən müxtəlif yönlü nəqliyyat vasitələrimizin mövcudluğu, Gürcüstana qoyulan sərmayələrin kifayət qədər hissəsinin Azərbaycanın və Azərbaycanların olması və Gürcüstanda çox sayılı Azərbaycanların yaşaması və bu, bütün bunların hamısı imkan verməz ki, Azərbaycanla Gürcüstan arasında müəyyən problemlər yaransın. O ki, qalır sərhəd məsələsi, sərhədlərin müştəbiri demək olar ki, müəyyənləşməyib. Həmin o müəyyənləşməyən ərazilərdə siz burada bulunadınız. Keşişçi dağ məbədi də yerləşir. Gürcülər ona Qareci manastırı deyirlər. Məsələnin mahiyyətinə baxdıqda o ərazi kifayət qədər böyük ərazidir. Orada çox sayılı manastırlar var, dini məbədlər var. Yalnız onun üçdə bir hissəsi Azərbaycan ərazisində yerləşir. Və tarixin müxtəlif dönəmlərində biz fikir verirsək, hətta xəritə çəkilişindən sonraki dövrləri də biz analiz etsək, biz görərik ki, ümumiyyətlə, Tiflis quberniyası ilə Gəncə quberniyası arasında sərhədlər də həmin ərazidən keçir. 20-ci əsrdə bir neçə dəfə bu sərhədlər müzakirə olunub.
həmin müzakirələrdə də, həmin müzakirələrdən sonra təsdiq olunan xəritələrdə də həmin ərazilər Azərbaycan ərazisində qalır. Bu bir mənalı qaydada belədir. Əlbəttə bu danışıqlar yolu ilə mən bilirəm ki, məsələ özün müsbət həllini tapacaqdır. O şey qalır mənim fikirlərimə ki, o məbədlər taleyi necə olmalıdır? Bu məbədlər Azərbaycanın ərazisindədir. Bizim tarixi abidəmizdir. Ümumiyyətlə, Azərbaycan alimləri belə hesab edirlər ki, o məbədlər Albanların dini məbədləridir. Deməli, yəni, bir sözlə Azərbaycana məxsus olan, Azərbaycan xalqına məxsus olan dini abidələrdir. O bizim tarixi keçmişimizin bir hissəsidir. Heç bir xalq özünün tarixi keçmişini asanlıqla, öz könlü ilə ata bilməz. Amma mən əminəm ki, bu məsələlər dinç yolla, danışıqlar yolu ilə özünün həllini tapacaqdır. O ki qalır, dini xadimlərin, din tərəfdarlarının, turistlərin həmin məbədlərə gəlməsi, ibadətlərin etməsi, məbədlərlə tanış olması bəlbəttə. Azərbaycanla Gürcüstan arasında razılığa əsasən onların qapıları həmişə açıq olacaqdır. Aydındır. Təşəkkür edirik, Əxlat Məlisə. Təşəkkür edirəm. Maraqlı fikirləriniz üçün və studiyamıza gəldiyiniz üçün. Çox sağ olun. Sağ olun, təşəkkür edirəm. Bax, belə hörmətli yeni kanal izləyiciləri, əziz tamaşaçılarımız, biz daha bir müsahibəmizin, Azərbaycan mediasının durumuna həsr olunmuş müsahibəmizin sonuna gəlib çatdıq. Xatırladım ki, kanalımızın bugünkü qonağı Mətbuat Şurasının sədri Millət Vəkili Əflatun Amaşov idi. Siz isə bizim kanalımıza abunə olmağa, bildirişləri açıq etməyi unutmayın ki, gələcək xəbərlərimizdən və müsahibələrimizdən məlumatlı olasınız. Sağ olun, salamat qalın.